Naxçıvanda daha bir qurumda dövlət əmlakının mənimsənilməsinə dair cinayət işi başlanılıb. Naxçıvan Muxtar Respublikası Prokurorluğundan verilən məlumata görə Naxçıvan Dəmir Yolları Məhdud Məsuliyyətli Cəmiyyətinin vəzifəli şəxsi tərəfindən dövlət əmlakının mənimsənilməsi ilə bağlı Muxtar Respublikanın prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı səhmləri dövlətə məxsus MMC-nin sabiq əməkdaşı Ramin Mirzayevin qulluq mövqeyindən istifadə etməklə xeyli miqdarda dövlət əmlakının mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Naxçıvan Muxtar Respublikası Prokurorluğunda cinayət işi başlanaraq toplanmış sübutlar əsasında Ramin Mirzayevə Cinayət Məcəlləsinin 179.2.3, 179.2.4-cü maddələri ilə itham elan olub. Hazırda ibtidai istintaq davam etdirilir.